Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bugün Saxır dalanda köhnə bazarla üzbəüz kristal bir yaşayış kompleksində 7 mərtəbəli binanın 2-ci mərtəbəsində 42 kvadrat metr sahəsi olan 2 otağa yığılma mənzil çəkib təqdim edirəm. Mənzilimiz kredi şərti ilə satılır. Videonun sona qədər izləyin, bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Bura mənzilimizin qonaq otağı və mətbəxidir. Zal studiya tipli yığılıb, 2 otağa düzəlib. Burada giriş hissəsidir. İnterneti var, qaz su işıq daimidir. Sənəd kupçadır. Kombisi var. Bu da yerləşir yataq otağı. Buradan eyvana çıxış var. Mənzilin ilkin ödənişi 23.000 manatdır. 12 il 11 ay qalıb. 408 manatdan. Burada samzel yerləşir. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, TikTok, Facebook səhifəsindən də izləyə bilərsiniz. Sağ olun, salamat qalın.